Hamımıza məlum olduğu kimi Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən Naxçıvan Muxtar Respublikasının Sosial-İqtisadi İnkişafına dair dövlət proqramı imzalanmışdır. Dövlət proqramının mahiyyəti, əhəmiyyəti Naxçıvan Muxtar Respublikasının ictimai siyasi həyatında olduqca mühümdür. Qeyd etmək istəyirəm ki, bu il biz silsilə tədbirlərlə ulu öndərin həyat və fəaliyyətinə geniş işıq salmışıq, müxtəlif tədbirlərlə onun siyasi irsinin öyrənilməsi məsələlərini dərindən araşdırmışıq, baxmışıq. Məsələ orasındadır ki, Naxçıvan Muxtar Respublikasının muxtariyyətinin 100 illiyi gələn il qeyd olunacaq. 100 illiyin demək olar ki, tən yarısı milli liderin fəaliyyəti ilə sıx bağlıdır. 70-ci illərdən başlayaraq ümummilli liderimiz Naxçıvan Muxtar Respublikasının siyasi, ictimai həyatında olduqca mühüm olan məsələləri həyata keçirmişdir və ən vacib məsələ də ondan ibarətdir ki, 1990-1993-cü illərdə ümummilli liderin Naxçıvan Muxtar Respublikasında olması və daha sonraki dövrdə onun Naxçıvan Muxtar Respublikasına rəhbərlik etməsi ümumilikdə həm Naxçıvan Muxtar Respublikasını, həm də Azərbaycan Respublikasını böyük bəlalardan qorunmuşdur və Azərbaycanın ərazi bütövlüyü üçün mübarizənin elə ilk təşkili, ilk müqavimət hərəkatı məhz burada milli liderin rəhbərliyi altında baş vermişdir. Naxçıvan Muxtar Respublikasının qorunması ümumilikdə Azərbaycan Respublikasının gələcəkdə və bugünkü gündə ərazi bütövlüyünün əsas təminatını təşkil edən əsas şərtlərdən biri idi. Məsələ orasındadır ki, burada Naxçıvan Muxtar Respublikasında aparılan işlər, aparılan o vaxtki islahatlar Azərbaycan Respublikasının müstəqilliyinə yol açmışdır. Bunu yaxın günlərdə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Şuşada xalqa müraciəti zamanı bir daha dilə gətirməsi və Naxçıvan Muxtar Respublikasındakı o vaxtki siyasi hərəkatın Azərbaycanın müstəqilliyi uğrunda aparılan ilk işlərdən olduğunu vurgulaması o vaxtki siyasi hərəkata verilmiş ən böyük siyasi qiymətlərdən biri idi. Və bugün biz Cənab Prezidentin imzaladığı digər bir layihə ilə, dövlət proqramı ilə bir daha sevinirik Naxçıvan Muxtar Respublikasının bütün əhalisi adından mən Cənab Prezidentə təşəkkürümü bildirmək istəyirəm. Naxçıvan Muxtariyyətinin ümumilikdə həyatında bu qədər geniş əhatəli, geniş mövzulu bütün sahələrə dair təkliflərlə, konkret məhəlli yolları ilə olan ikinci bir proqram demək olar ki, yox idi. Son dövrlərdə Naxçıvan Muxtar Respublikası, Azərbaycan Respublikasında qəbul olunmuş regionların sosial-iqtisadi göstəricilərinin inkişafının təmin olunması ilə bağlı dövlət proqramlarından böyük pay alır, əlbəttə ki. Ancaq xüsusilikdə ayrıca Naxçıvan Muxtar Respublikasının inkişafı ilə bağlı dövlət proqramı əlbəttə ki, Naxçıvanın inkişafına daha böyük təkan verəcəkdir və ölkə iqtisadiyyatında öz yerini özünə məxsus şəkildə inkişaf etdirilməsindən böyük tövbəsi olacaqdır. Dövlət proqramının mahiyyətindən gəlincə bildirmək istəyirəm ki, dövlət proqramı 11 prioritet sahəni əhatə edir və bunların ən önəmlisi əlbəttə ki, bütün hamının maraqlandıran məsələ azad iqtisadi zonanın Naxçıvan Muxtar Respublikasında yaradılması ilə bağlıdır. Hər kəs bunu soruşur, maraqlanır. Əlbəttə ki, bu nəinki Naxçıvan Muxtar Respublikası üçün, eləcə də Azərbaycan Respublikasının siyasi həyatında ən önəmli məqamlardan biridir və mən fikirləşirəm ki, Cənab Prezidentimizin yaratdığı, gücləndirdiyi və inkişaf etdirdiyi ordunun 2020-ci ildə vətən müharibəsində yaratdığı yeni reallıqlar Naxçıvan Muxtar Respublikasının üzərində olduqca geniş perspektivlər açmışdır. Orta dəhlizin inkişafı və bu baxımdan, bu perspektivdə Zəngəzur dəhlizinin açılması Naxçıvan üçün böyük bir tövbədir. Naxçıvan Muxtar Respublikası məhz Zəngəzur dəhlizi vasitəsilə tranzit haba çevrilməsi, şəbəkəsinin, nəqliyyat şəbəkəsinin çevrilməsi yaxın gələcəkdə mümkün olacaqdır. Dövlət proqramının bu sahədə verdiyi tövbələr də məhz bu reallığın yaratdığı və inkişaf etdirdiyi hadisələrlə sıx bağlıdır.
Mən bütün Naxçıvanlara, bütün Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən biznes subyektlərinə göz aydınlığı vermək istəyirəm və hər kəsi təbrik edirəm. Çox sağ olun.